Salam müəllimlər, bugünkü dərsimiz olur 21-ci əsr bacarıqları və kompetensiyaları. Kompetensiya nədir? Kompetensiya bilik, deməli kompetensiya, bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərin birləşmiş bir şəklidir. Yəni bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərin birləşmiş bir forması kompetensiya adlanır. 21-ci əsr bacarıqları hansılardır? Əvvəl onları öyrənək. Demək, 21-ci əsr bacarıqları həyati bacarıqlar var. İndi onun yeni adı olub, demək, həyat və karyera bacarıqları. Həyat və karyera bacarıqları. Öyrənmə bacarığı, yeni adı olub öyrənmə və innovasiya bacarıqları. Savadlıq bacarığı da var idi. Onun da adı, deməli, orada aid olan bacarıqlar informasiya, media, texnologiya bacarıqlarıdır. Həyati bacarıqlara nələr aiddir? Yadımıza salaq. Deməli, həyati bacarıqlar çeviklik, liderlik, təşəbbüskarlıq, məhsuldarlıq, sosiallıq. Deməli, bu olur nə? Həyat və karyera bacarıqları. Həyat, əvvəlki adı həyati bacarıqlar idi. Çeviklik. Çeviklik nədir? Çeviklik odur ki, vaxtında qərar qəbul etmə bacarığı, vaxtında qərar verə bilmə bacarığıdır çeviklik bacarığı. Demək, çeviklik bacarığı nə oldu? Lazımı yerdə düzgün qərar verə bilmək bacarığıdır. Planlaşdırılmış işi şəraitə və vaxta uyğun, səmərəli şəkildə dəyişə bilmək bacarığıdır. Çeviklik bacarığı. Deməli, burada nə var? Qərar qəbul etmə. Açar sözümüz nədir? Vaxtında lazımı qərarı qəbul etmə bacarığı. Bəs liderlik bacarığı nədir? Komandanı məqsədə çatdırmaq üçün motivasiya etmək, irəli aparmaq bacarığıdır. Məsələn, hər bir müəllim sinifdə bir liderdir. Şagirdləri motivasiya edir və onu inkişafa doğru, deməli, öz ardınca aparır. Bu olur liderlik bacarığı. Təşəbbüskarlıq bacarığı nədir? Təşəbbüskarlıq bacarığı fəaliyyətin daha səmərəli qurulması üçün yeni fikirlərin irəli sürülməsidir. Yeni ideyaların, yeni layihələrin, planların təklif olunmasıdır. Bax, bu bacarıq nədir? Təşəbbüskarlıq bacarığı. Produktivlik bacarığı nədir? Produktivlik bacarığının digər adı məhsuldarlıq bacarığıdır. Yəni, diqqətimizi yayındıracaq amillər çoxdur. Amma biz nə etməliyik? Məqsəd yönlü çalışmalıyıq. Hər hansı bir məlumatı almaq istəyirəm. Məsələn, internetdən hər hansı bir ixtisasımla bağlı bir məlumat, bir bilgi əldə etmək istəyirəm. Qarşıma müxtəlif cür məlumatlar çıxır, demək, proqramlar, verilişlər çıxır. Əgər mən məhsuldarlıq bacarığına malik deyiləmsə, mən o verilişlərin axarında itib batıram, vaxtım da səmərəsiz yerə ötüb keçir. Deməli, burada produktivlik bacarığında nə olmalıdır? Məqsəd yönlü çalışmaq bacarığıdır. Sənə lazım olan məlumatı götürüb onun üzərində məqsəd yönlü, nəticə yönümlü çalışmaq bacarığıdır, produktivlik bacarığı. Və yaxud hər hansı bir imtahana hazırlaşırıq, yoldaşlarımız bizimlə zəngləşir, oturaq, biraz söhbət edək, filan yerə gedək, oturaq, çay içək. Artıq burada nə var? Bir getmə həvəsim var. Amma nə edirəm? O amillərə, o fikrimi yayındıracaq amillərə bir yox demə bacarığıdır. Məhsuldarlıq, produktivlik bacarığı.
Daha sonra sosiallıq bacarığı. Demək, ortaq mənafi və maraqlar çərçivəsində qarşılıqlı əməkdaşlığın qurulması sosiallıq bacarığıdır. Deməli, burada nə var? Ortaq bir mənafi var, ortaq maraqlar var. Bu ortaq maraqlar çərçivəsində qarşılıqlı əməkdaşlığın qurulması olur sosiallıq bacarığı. Daha sonra öyrənmə və innovasiya bacarıqları var. Bunlar əvvəlki adı 4K bacarığıdır. 4K bacarığı. İndi 4K bacarıqları hansılardır? Onlara baxaq. Hansı bacarıqları idi? Demək, 1. Kritik düşünmə, yəni tənqidi təfəkkür. 2. Kreativ düşünmə. 3. Kommunikasiya. 4. Kooperasiya. Demək, bu da olur öyrənmə və innovasiya bacarıqları. Yəni 4K bacarıqlardır. Kritik düşüncə dedikdə nə başa düşürük? Tənqidi təfəkkür. Yəni hər hansı bir işə, hər hansı bir fikrə tənqidi yanaşmaq. Yəni orada həm müsbət, həm də mənfi xüsusiyyətləri nəzərə alaraq, fikrimizi əsaslandıraraq demək bacarığıdır. Kreativ düşüncə nədir? Yeni bir fikir irəli sürmə bacarığıdır. Yəni yeni bir fikir, yeni bir ideya, yeni bir layihə irəli sürmək. Yəni yaradıcı təfəkkürə aiddir. Kommunikasiya ünsiyyət deməkdir. Kooperasiya isə əməkdaşlıq deməkdir. Deməli, bu olur 21-ci əsr bacarıqları. Savadlılıq bacarığına aid olanlar da hansılardır? İnformasiya savadlılığı, media savadlılığı, texnologiya savadlılığı. İnformasiya savadlılığı nədir? Yəni informasiyanı əldə edə bilmək və onu doğru şəkildə istifadə edə bilmək bacarığıdır. Bu olur hansı bacarıq? Hansı savadlılıq? İnformasiya savadlılığı. Bəs media savadlılıq nədir? İnformasiyanın etibarlılığını yoxlaya bilmək bacarığıdır. Yəni, məsələn, imtahanlarla bağlı müxtəlif fikirlər var, yerli, yersiz. Biz o fikirlərin etibarlı olub-olmadığını müəyyənləşdirdikdən sonra fikrimizi ifadə etməliyik. Deməli, bu nə olur? Deməli, media savadlılıq. Yəni, Təhsil Naziri tərəfindən əgər briefing keçirilibsə və orada hər hansı bir fikir irəli sürülübsə, o fikrə əsasən biz o informasiyanın etibarlı olub-olmadığını, yəni biz artıq bilirik. Yəni, media savadlılıq nədir? İnformasiyanın etibarlılığını yoxlaya bilmək bacarığıdır. Texnoloji savadlılıq nədir? Texnologiyalardan istifadə edə bilmək bacarığı, yəni rəqəmsal savadlılıq da deyilir buna. Daha sonra kompetensiyalar var. Hansı kompetensiyalar var? Ona baxaq. Deməli, 21-ci əsrin əvvəllərində dövrün tələblərinə uyğun necə bir insan yetişdirmək lazımdır ki, müasir tələblərə cavab verən, müasir deməli, ehtiyac duyulan işlərdə işləyə bilmə bacarığına malik olsun. Yəni, insanlar var, savadlıdır, yəni riyazi savadı var, çox dərin savadı var, amma həyatda öz yerini tuta bilmir, öz sözünü deyə bilmir. Nə üçün? Çünki təkcə savadlı olmaq azdır. Savadlı olmaqla bərabər bacarıqlara da yiyələnmək lazımdır. Deməli, bu bacarıqlar, bu kompetensiyalar hansılardır? Onları öyrənək. Əmək bazarında, deməli, baş verən dəyişikliklər, informasiya bolluğu, bu iki səbəbdən Avropa Şurası 2006-cı ildə 21-ci əsr insanı üçün müəyyənləşdirdiyi kompetensiyaları deməli göstərdi. Hansı kompetensiyalardır? Onlara baxaq. Savadlılıq kompetensiyası, savadlılıq kompetensiyası, çox dil bilmək kompetensiyası, riyazi, elmi və mühəndislik kompetensiyası, mədəni məlumatlılıq və özünü ifadə etmə kompetensiyası, şəxsi, sosial və öyrənməyi öyrənmək kompetensiyası, vətəndaşlıq kompetensiyası,
sahibkarlıq kompetensiyası, rəqəmsal savadlılıq kompetensiyası. Demək, bu kompetensiyalar hər birinin özünə məxsus xüsusiyyətləri var ki, onları öyrənək. Demək, savadlılıq kompetensiyasında söhbət nədən gedir? Savadlılıq kompetensiyasında hər hansı bir yazılı və yaxud şifahi bir təqdimatı, bir məlumatı oxuyub anlaya bilmək bacarığıdır. Və yaxud öz sözlərimizlə sadə dildə çatdıra bilmək bacarığıdır. Məsələn, interpretasiya etmək bacarığıdır. Deməli, bu nə oldu? Savadlılıq kompetensiyası. Savadlılıq kompetensiyasında Azərbaycan dilinin, yəni Azərbaycan dilinə aid olan dilin üslublarıdır, qrammatikasıdır, məsələn, fonetik norma, leksik norma, qrammatik norma, yəni bütün bu tələblərə cavab verən, yəni bütün bu qrammatikanı özündə əks etdirən bacarıq olur savadlılıq bacarığı, savadlılıq kompetensiyası. Məsələn, bura aiddir dilin üslubları. Hansı üslublar var dilin? Məişət üslubu var, bədii üslub var, elmi üslub var, rəsmi işgüzar üslub var, publisistik üslub var. Hər birinin də özünə məxsus xüsusiyyətləri var. Yəni, bunlar haqda məlumatlı olmaq, deməli, bu olur nə? Savadlılıq kompetensiyasına aid. Çox dil bilmək kompetensiyası nədir? Mən qısa şəkildə ifadə edirəm. Yəni, burada hər bir kompetensiyasının əsas biliyi var, bir də bacarıqları var, dəyərləri var. Yəni, əsas odur ki, mahiyyətin anlayasınız. Yəni, əsas mahiyyəti başa düşdüksə, artıq test işləyəndə sizin üçün asan olacaq. Deməli, çox dil bilmək kompetensiyası nədir? Burada da yenə savadlılıq kompetensiyasına aid olan bütün fikirləri çox dil bilmək kompetensiyasına da aid edirik. Lakin burada hər hansı bir xarici dili öyrənmək həvəsi, öyrənmək marağı var. Məsələn, ingilis dili, rus dili, alman dili, fransız dili, o dillərin qrammatikası, o dillərdə rahat şəkildə fikrini yığcam şəkildə ifadə etmək bacarığı, istər yazılı, istər şifahi şəkildə fikrini bildirmək bacarığı. Deməli, bu nə olur? Çox dil bilmək kompetensiyası. Riyazi elmi və mühəndislik kompetensiyası nədir? Yəni, riyazi kompetensiya. Burada hər bir insan hesablamanı, toplamanı, çıxmanı, sadə hesab qaydalarını bilməlidir. Məsələn, həyatda bizə alış-veriş mərkəzində və yaxud hər hansı bir ev tikmək olsun və yaxud hər hansı bir hesablama işi olsun, bizə riyazi biliklər hökmən lazımdır. Demək, bu olur riyazi kompetensiya. Elmi nədir? Artıq burada elmi nəzəriyyələrdən söhbət gedir. O nəzəriyyələr arasında əlaqələrdən, prinsiplərdən söhbət gedir. Mühəndislik kompetensiyası, yəni elm, texnika, elm deməli inkişaf etdikcə texnika da inkişaf edir. Və elmin inkişafı texnikanın inkişafına səbəb olur. Yeni müasir cihazların, texnikanın yaranması da yeni elmlərin yaranmasına şərait yaradır. Yəni, burada da deməli, elmi və mühəndislik kompetensiyası da sırf bunlara aiddir. Mədəni məlumatlılıq kompetensiyası nədir? Ona baxaq. Demək, bu özünün və başqa xalqların mədəniyyəti haqqında məlumatlı olmaq deməkdir. Yəni, hər hansı bir xarici ölkənin və yaxud hər hansı bir öz deməli vətənimizə aid olan tarixi bilmək, onun adət-ənənəsini bilmək, mədəniyyətini bilmək, yəni bunlar haqqında məlumatlı olmaq demək olur mədəni məlumatlılıq və yaxud yerli, milli, beynəlxalq mədəniyyətlərin xüsusiyyətlərini, dil, adət-ənənə haqqında məlumatlı olmaq, ideyaları, fikirləri müxtəlif mədəniyyətlərə uyğun şəkildə ifadə etmək. Deməli, burada hörmət, tolerantlıq dəyərin açar sözləridir. Yəni, bu aiddir nəyə? Mədəni məlumatlılıq.
və özünü ifadə etmə kompetensiyası. Daha sonra şəxsi, sosial və öyrənmək kompetensiyası var. Bu nə deməkdir? Yəni insan özü haqqında məlumatlı olur, şəxsi. Mən nəyi necə bilirəm? Harda zəif nöqtəm var, hansı sahədə güclüyəm? Özü haqqında məlumatlı olmaq. Sosial və öyrənmək. Yəni öyrənmək dedikdə yəni nə? Bəzi şəxslər var ki, yazıb oxuyaraq daha yaxşı öyrənir. Bəzisi səsli olaraq, yəni audial olaraq daha yaxşı öyrənir. Yoldaşı ilə müzakirə apararaq daha yaxşı öyrənir. Və yaxud görüntü ilə, vizual olaraq daha yaxşı öyrənir. Deməli, hərəkət edə-edə, toxunaraq, deməli, bu olur bədən kinestetik. Növbəti dərslərimizdə inşallah bunun haqqında məlumat verəcəyik. Deməli, bu olur şəxsi, sosial, öyrənmək kompetensiyası. Vətəndaşlıq kompetensiyası nədir? Vətəndaşlıq kompetensiyası. Demək, burada hər bir vətəndaşın məsuliyyətli olmaq bacarığı, yəni ölkəsinin haqqında, torpağının tarixi, keçmişi haqqında, onun iqtisadiyyatı haqqında, daha sonra dövlətin siyasəti, iqtisadiyyatı, sosial münasibətləri haqqında məlumatlı olmaq. Yəni birbaşa bu prosesdə iştirak etmək bacarığı, vətəndaşlıq kompetensiyası budur. Sahibkarlıq kompetensiyası nədir? Sahibkarlıq kompetensiyası odur ki, deməli ideyaları, fikirləri, dəyərləri başqaları üçün deməli transformasiya etmək. Yəni öz deməli imkanlarını, öz fikirlərini başqalarının dəyərlərinə çevirmək. Məsələn, mən düşünürəm ki, bir iş yeri açım və burada mən nə etməliyəm? Bir pul xərcləməliyəm, bir büdcədən pul ayrılmalıdır bu ideyanın həyata keçirilməsi üçün. Deməli, burada bir təşəbbüskarlıq var, burada bir fikir irəli sürmə var, burada riskə getmə var, tənqidi təfəkkür var. Yəni, burada bir yaradıcılıq var. Necə bir iş yeri açım ki, gündəmdə olsun, yəni ehtiyaclar ödənsin. Məsələn, işsiz qalan gənclərimiz var. Bu gəncləri işlə təmin etmək üçün yeni bir fikir, yeni bir təşəbbüs irəli sürüb iş yeri açmaq. Deməli, bu olur nə? Sahibkarlıq kompetensiyası. Daha sonra rəqəmsal savadlıqdır. Buna da aiddir nələr? Yəni, müasir texnologiyalardan istifadə etmək bacarıqları da aiddir rəqəmsal kompetensiyaya. Qısa olaraq bu qədər məlumat verdim müəllimlər. İnşallah ki, sizin üçün aydın, rahat, başa düşülən olacaq. Növbəti dərslərimizə görüşənədək.